Herkese salam, əziz abituriyentlər və şagirdlər. Hər birinizi bugünkü dərs izahımızda xoş gördük. Mən Dəniz Sedəriyeva. Bugün sizlərə adi və onluq kəsirlər mövzusunun izahını verəcəm. Ona görə dəftərlərinizi, qələmlərinizi gətirin yanınıza. Vacib dediyim nüansları qeyd eləyin ki, sizə lazım ola bilər o hissələr. Gəlin başlayaq. Ümumiyyətlə, adi kəsir nəyə deyilir? Gəlin onun tərifinə baxaq. A böl B şəklində, baxın, bu şəkildə verilən ifadələrə adi kəsirlər deyilir. Və biz bunu yadda saxlamalıyıq ki, burada yazdığımız A və B natural ədəd olmalıdır. Və kəsir, yəni adi kəsir iki hissədən ibarətdir. Bir kəsirin surəti, bu A yazmışıq, o kəsirin surətidir. Bir də var kəsirin məxrəci. Baxın, bu B də kəsirin məxrəcidir. Adi kəsirlər iki cür olur. Düzgün kəsirlər, düzgün olmayan kəsirlər. Əgər A B-dən kiçikdirsə, bu düzgün kəsirdir. A B-dən böyük və yaxud da B-yə bərabərdirsə, bu düzgün olmayan kəsirdir. Gəlin, ümumiyyətlə, adi kəsirləri ilk olaraq nümunə verək. Məsələn, 5-də 2. Bu adi kəsirdir. Gördüyünüz kimi, surət məxrəcdən kiçikdir. Deməli, bu həmin düzgün adi kəsirdir. Yaxşı. Mən yazsam ki, bura məxrəcə 5 yazsam, surəti 7 yazsam, bu artıq olacaq düzgün olmayan kəsir. Çünki məxrəc surətdən böyükdür. Yaxşı. Bəs mən bura belə yazsam nə olacaq? Surət və məxrəc bir-birinə bərabər olsa nə olacaq? Bu da düzgün olmayan kəsir olacaq. Bəzən uşaqlar qarışdırıb bunu düzgün kəsir kimi deyir. Xeyr. Əgər kəsirin surəti və məxrəci bir-birinə bərabər və ya kəsirin surəti məxrəcdən böyükdürsə, bu düzgün olmayan kəsir adlanır. Baxın, burada nümunələr vermişik. 2-də 1, 3-də 1, bunlar hər biri düzgün kəsirlərdir. Amma 3-də 4, 5-də 6, 7-də 7 düzgün olmayan kəsirlərdir. Adi kəsirin surət və məxrəcini sıfırdan fərqli bir ədədə vurmaq olar. Bu halda kəsirin qiymət dəyişmir. Yəni, bu kəsirin əsas xassəsidir. Baxın, bura qeyd eləmişik. Yəni, bu bir mənalı olaraq əzbər olduğu üçün bunu yadda saxlamaq lazımdır. Və kəsirin əsas xassəsindən istifadə eləməklə biz neyinirik? Kəsirlərin qiymətini dəyişmədən məxrəclərini bərabərləşdirə bilirik. Biz buna kəsirin ortaq məxrəcə gətirilməsini deyirik. Məsələn, gəlin yazaq. Təsəvvür edin ki, bizə bir verib 2-də 1, bir də verib 3-də 1. Necə deyəcək ki, bu 2 dənə kəsiri ortaq məxrəcə gətir. Necə gətirəcəyik? Neyinirik? Hər ikisinə, baxın, burada qayda yazmışam ümumiyyətlə. Kəsirləri ortaq məxrəcə gətirmək üçün nə etmək lazımdır? Onların əvvəlcə əkobun tapmalıyıq. Yəni, kəsirləri ən kiçik ortaq məxrəcə gətirmək üçün. Nə etməliyik? Əkobun tapdıq. Tapandan sonra biz onlara tamamlayıcı vuruq hesablamalıyıq. İndi burada biraz elmi dildə yazılıb. Gəlin, mən sizə loru dildə izah edeyim. İndi baxaq. 2 ilə 3-ün əşobu neçədir? 6. İndi biz 6-nı 2-yə bölsək neçə eləyər? 3 eləyər. Deməli, biz bu birinci kəsirin surət və məxrəcini 3-ə vurmalıyıq. Yazıram, vur 3. 3. 6-nı 3-ə böl neçə eləyir? 2. Deməli, bunun surət və məxrəcini 2-yə vurmalıyım. Bu eləyəcək 6-da 3. Bu da eləyəcək 6-da 2. Gördüyünüz kimi, hər iki kəsir ortaq məxrəcə gətirildi. Yəni, hər ikisi 6-ya gətirildi. Bu, istəyirsiniz, gələn başqa bir şey yazaq, tam başa düşək. Yəni, 3 olmasın, 2-3 olmasın, başqa olsun. Slaydımız niyə belə eləyir, bilmirəm. Ümid edirəm ki, düzələr. Məsələn, gəlin 4-də 1 götürək. 1 də götürək, 3-də 2. 4 ilə 3-ün əkobu neçədir? Siz dediniz ki, 12-dir. Yaxşı. 12-dir. Həqiqətən 12-dir. Yəni, ən kiçik götürməliyik. Ən kiçik ortaq bölən 12-dir. Yaxşı. İndi 12-ni 4-ə bölməliyik ki, biz bunun birinci kəsirin surət və məxrəcini həmin ədədə vuraq. 12-ni 4-ə böldü, elədi 3. Bunu da vururam 3-ə. Bunu da vururam 3-ə.
Yaxşı. Bəs 3-ü 12-nin 3-ə böl neçə eləyir? 4. Deməli, bununla sürət və məxrəcini 4-ə vurmalıyam ki, ortaq məxrəcə gətirim. Bu elədi 12-də 3. Bu elədi 12-də 8. Görürsünüz, hər ikisini ortaq məxrəcə gətirdim. Ümid edirəm ki, bunu da başa düşdük. Məsələn, baxın, burada biz yazmışıq, 3 dənə kəsir yazmışıq. Gəlin buna baxaq. 5-də 4 yazmışıq, 4-də 3 və 8-də 5. Bunları ortaq məxrəcə necə gətirəcəyik? 5-in, 4-ün, 8-in əkobunu tapacağıq. Və əkob tapmışıq ki, 40 eləyir. İndi gəlin baxaq görək bunlar üçün tamamlayıcı vuruqlar hansılardır? 40-ı bölürəm 5-ə, tapıram ki, mən bunun sürətin və məxrəcini 8-ə vurmalıyam. 40-ı bölürəm 4-ə, tapıram ki, bunun hər iki tərəfini 10-a vurmalıyam. 40-ı bölürəm 8-ə, tapıram ki, bunun hər iki tərəfini 5-ə vurmalıyam. Baxın, birinci 5-i 4 ördü, oldu 40-da 32. İkinci oldu 40-da 30. Üçüncü isə oldu 40-da 25. Aha, deməli, kəsirlər üzərində, adi kəsirlər üzərində bir sıra əməllər mövcuddur. Necə biz, məsələn, ədədləri, rəqəmləri toplayırdıq, vururduq, bölürdük, çıxırdıq. Adi kəsirləri də biz toplayırıq, vururuq, bölürük, çıxırıq. Birinci gəlin, adi kəsirlər üzərindən toplamadan danışaq. Məxrəcləri bərabər olan kəsirləri toplamaq üçün onların biz surətlərini toplayırıq, yazırıq surətdə. Məxrəci isə olduğu kimi saxlayırıq. Baxın, burada nümunə yazmışıq. 5-də 3 + 5-də 1. 5 olduğu kimi qalır. Baxın, yazmışıq bura 5. Surət isə toplanır, yazılır surətdə. Oldu 5-də 4. Məsələn, gəlin başqa nümunə yazaq. Məsələn, 6-da 2 üstə gəl 6-da 3. Məxrəclər görürük eynidir. Olduğu kimi saxlayaraq yazırıq məxrəcdə. Surətlər fərqlidir. Yazıram 2 üstə gəl 3. Yeni kəsirin surətini yazıram onda. O da yazırıq 6-da 5. İndi bir də bizə fərqli yol verə bilər. Məxrəcləri fərqli olan kəsir verər. Deyək ki, bunları topla. Onu nə edəcəyik? Yenə az öncə elədiyimiz kimi məxrəcləri bərabərləşdiririk. Yəni, ən kiçik ortaq məxrəcə gətiririk. Sonra toplayırıq. Baxın, biz burada yazmışıq ki, 6-da 1 üstə gəl 3-də 2. Hər ikisinin əkob 6-dır. 6-nı 6-ya bölünüb 1 eləyir. Belə olduğu kimi qalır. 1-ə vuranda 6 eləyir zaten. 3-də 2-ni 6-nı 3-ə bölürük ki, baxaq görə bu vuruq neçəymiş? 2 imiş. Hər iki tərəfi 2-yə vururuq. Elədi 6-da 4. Yəni, bizim bu misal imiş. 1 üstə gəl 4, 5, o da 6-da 5. Görürüz, eyni nəticə aldı, prosta fərqli misallardır. Gəlin biz başqasını eləyək. Məsələn, 3-də 2, 4-də 1. Hər ikisinə əkob bir tapdıq ki, 12-dir. Bunu 4-ə vururam. Bunu 4-ə vururam. Bunu 3-ə vururam. Bunu 3-ə vururam. Neçə eləyir? 12-də 8 üstə gəl 12-də 3. Məxrəclər bərabər olduğu üçün məxrəcdə yazıram 12 və saxlayıram. Keçirəm surətə. Surətlər fərqlidir. Yazıram 8 üstə gəl 3. Neçə eləyir? 12-də 11. Bu qədər. Kəsirlərin çıxılması ilə eyni qaydanı işləyirik. Əgər məxrəcləri eynidirsə, məxrəc olduğu kimi yazılır. Surətlər isə surətdə digər yeni aldığımız kəsirin surətində 2 dənə çıxmaq kimi yazılır. Yazılır 12 çıx 7. O da 5. 5 bölü 5 də bizə verir 1. Məsələn, gəlin fərqli bir misal həll edək. Məsələn, 7-də 5 çıx 7-də 3. Məxrəclər bərabərdir. Yazıram məxrəcə 7. Surətlər fərqlidir. Yazıram 5 çıx 3. Bizə verir 2. Neçə eləyir? 7-də 2. Bu qədər. Məxrəclərə fərqli olan kəsirləri çıxmaq üçün yenə biz az öncə toplamada elədiyimiz qaydanı bura tətbiq edirik. Məxrəcləri bərabərləşdiririk. Məsələn, burada görürük ki, bizə misalda yazmışıq ki, 15-də 4 çıx 12-də 1. Neyinirik? 15 ilə 12-nin əkobu bizə nə verir? 60. 60-ı bölürük 15-ə ki, baxaq görək bunun
ortaq vuruğu nədir? Deməli 4 imiş. 15-ə hər iki tərəfini, sürətini və məxrəcini vururam 4-ə. 60-ı bölürəm 12 eləyir 5. Bunun da sürətini və məxrəcini vururam 5-ə. Tapdıq ki, birinci kəsir elədi 60-da 16, ikinci kəsir elədi 60-da 5. Məxrəclər bərabərləşdiyi üçün yazıram 60. Sürətdə isə birincidən çıxıram ikincini. 16 çıx 5 elədi 11. Son nəticəmiz oldu 60-da 11. İndi baxırıq kəsirlərin vurulmasına. 2 adi kəsiri birini vurmaq üçün sürətləri sürətdə vururam, yazıram sürətdə. Məxrəcləri də vururam, yazıram məxrəcdə. Bax, burada məsələn nümunə yazmışıq ki, 5-də 4 vur 3-də 2. Məxrəci yazıram 5 vur 3 15. Yuxarıda yazıram 4 vur 2 8. Hamısını yazım öz yerində. Sürətini sürətdə, məxrəcini məxrəcdə. Cavab əldə 15-də 8. Məsələn başqa bir misal yazaq yaxşı. Eləsin 6-da 2 vur. Məsələn 4-də 3. Məxrəcləri vururam, yazıram məxrəcdə. 6 vur 4 neçə eləyir? 24. 2 vur 3 neçə eləyir? 6. Yazım sürətdə. Belə. Kəsirlərin bölünməsi. 2 kəsiri bölən zaman nə edirik? Birinci kəsiri olduğu kimi saxlayırıq. İkinci kəsiri tərsinə çevirib birinci kəsirə vururuq. Məsələn, burada yazmışıq ki, 5-də 3 böl 10-da 1. 5-də 3 olduğu kimi qalır. 10-da 1-in tərsinə, yəni 1-də 10-a vururuq. O deyir 6. İxtisarlarımız gedir, olur 6. Burada hətta ümumi düstur kimi yazmışıq. Gəlin biz nümunə yazaq əlavə. Məsələn, 6-da 8 böl 12-də 4. Necə eləyəcəyik? Birinci kəsir olduğu kimi qalır. İkincinin tərsinə vururam. Yəni 4-də 12-yə. 6 ilə 12 gedir. Burada qalır 2. 4 ilə 8 gedir. Burada qalır 2. Cavabımız elədi 4. Bu qədər. Adi kəsirin sürət və məxrəcini sıfırdan fərqli eyni bir ədədə bölmək olur. Biz buna kəsirlərin ixtisarı deyirik. Baxın, eyni ilə burada elədiyimiz kimi. Bax, görürəm ki, 4 ilə 12 hər bir nəyə bölünür? 4-ə bölünür. Deməli, mən bunun hər birini 4-ə bölüb ixtisar apara bilərəm. Yəni, bu elədiyimiz prosesi biz ixtisar prosesi deyirik. Yəni, kəsirlərin ixtisarı deyirik. Məsələn, görürsünüz burada 6-dan 12 getdi. 4-dən 8 getdi. Məsələn, bax, 4-dən 12 ixtisar aparsam, 4-ü 4-ə böləcəm, 1 yazacam. 12-ni 4-ə bölüb 3 yazacam. 6-dən 8 ixtisar aparsaq neçə eləyər? Nəyə gedir ən çox ixtisar? Deyərsiniz ki, 2-yə. 6-nı 2-yə bölürəm, eləyir 3. 8-i 2-yə bölürəm, eləyir 4. Bu qədər. Yəni, kəsirlərin ixtisarı da baxın budur. Gəlirik kəsirlərin müqayisəsinə. Kəsirlərin müqayisəsi çox maraqlı hissədir mənə görə. Ümid edirəm ki, siz də bəyənirsiniz o hissəni. Hətta toplumumuzda buna aid də maraqlı suallar var. Bu slayd niyə belə eləyir, hələ də bilmədim. Kəsirlərin müqayisəsi. Deməli, kəsirləri 3 cür müqayisə edirlər. Məxrəcləri bərabər olan kəsirlərin müqayisəsi. Burada nə edirik? Sürəti böyük olan kəsir böyükdür. Kiçik olan kiçikdir. Məsələn, gəlin birinci ilə buna baxaq. Yazıram 8-də 4. Birinə yazıram 8-də 2. Məxrəc bərabərdirsə, sürətlə işləyirik. Hansının sürəti böyükdür? Bunun. Deməli, böyük olan budur. İndi baxaq. Bunu başa düşdük yəqin ki. Sürətləri bərabər olan kəsirlərdən məxrəci böyük olan kəsir ən kiçikdir. İndi gəlin, baxın, bunu diqqətlə baxaq. Yəni, uşaqların ən çox çaşdığı yer buradır. Tez götürürlər ki, bu böyükdür. Bu böyük deyil. Bizim qaydamız var ki, əgər bizim sürətlərimiz bərabərdirsə, məxrəci böyük olan kiçik, məxrəci kiçik olan isə böyük olur. Yəni, burada böyük hansı olacaq? Baxın, bu olacaq. Yəni, biz həqiqətən də bunları bərabərləşdirsə məxrəclərin, onu alacaq. Gəlin ispat eləyək, siz də görün. 4-dən 6
ortaq məxrəc nədir? 12. 12-ni 4-ə bölürəm, bura yazıram 3. 12-ni 6-ya bölürəm, yazıram 2. Bu eləyir 12-də 9. Bu da eləyir 12-də 6. Məxrəci bərabərləşdirdim. Gördünüz? Sürəti böyük olan böyükdür. Görürsünüz, bu böyük oldu. Yenə də bu böyük oldu. Burada bu böyük oldu. Məxrəci bərabərləşəndən sonra. Yəni biz hər dəfə bu prosesi eləməmək üçün yadda saxladıq ki, bir qayda olaraq surətləri bərabərdirsə, məxrəc böyük olan kiçik, kiçik olan isə böyük olur. Bu qədər. Və mən bir sıra əsas qaydalar var. Bir sıra 3 dənə qaydamız var. Onları sizə demək istəyirəm. Kəsrlər üzərində 3 dənə yəni əsas məsələ var. Onu deyəcəm indi sizə. Sildim. Baxın, bir də deyər ki, bir A ədədi verər. A ədədi. Deyər ki, bunun məsələn N-də M hissəsini tap. Neyəcəm? A-nı vuracam N-də M-ə. Məsələn, bizə deyər ki, 12-nin 4-də 3 hissəsini tap. Neyəcəm? 12-ni vuracam 4-də 3-ə. İxtisar keçdik bir. 4 ilə 12 ixtisar gedirmi? Gedir. Nəyə bölünür? 4-ün özünə. Buraya yazıram 3. 3 vurürsəm, eləyir 9. Deməli, məsələn, 12-nin 4-də 3 hissəsi 9 imiş. İndi bizə bunun digər hissəsini verəcək. Faiz məsələlərində falan bunlar çox lazım olur. Ona görə bunları qarışdırmayın. Bizə deyər ki, N-də M hissəsi, gəlin yazaq. N-də M hissəsi B olan ədədi tap. Necə tapacağıq? B-ni böləcəm N-də M-ə. Bax, biz bölmə keçdik. Birinci olduğu kimi qalır. İkincinin tərsinə vururuq. Baxın. Belə. Nümunə gəlin yazaq. Məsələn, bizə deyər ki, 36 ədədinin, yox, 4-də 3 hissəsi 36 olan ədəd tap. 36-nı böləcəm 4-də 3-ə. Yəni 36-nı vuracam. 4-də 3-ün tərsi neçə eləyir? 3-də 4. İxtisar gedir 12. 12 vur 4, 48. Deməli, ədədimiz nəymiş? 48. Üçüncü qayda isə A ədədinin A ədədi B ədədinin hansı hissəsidir deyəndə yazıram ki, A böl B hissəsidir. Məsələn, mənə deyər ki, 2 ədədi 5-in hansı hissəsidir? Yazacağım ki, 5-də 2 hissəsidir. Bu da belə. Yəqin ki, bu 3 qaydanı başa düşdük. Gəlirik qarışıq ədədlərə. Qarışıq ədəd nədir? Tam və kəsr hissədən ibarət olan ədədlərə qarışıq ədədlər deyilir. Məsələn, baxın bu. Deyərsiniz ki, müəllim, yaxşı, kəsr hissəsini bildik, bəs tam hissə hansıdır? Bax, tam hissə bu 6-dır. Yəni, bu nə deməkdir? 6 üstə gəl, 3-də 1. Bu 6 haradan əmələ gəlir? Məsələn, misallarımızı çox görəcəksiniz. Belə şeylər verəcək və yaxud da müqayisə ilə bağlı misallar olacaq. Baxın, bunu belə 5, 3 böl 3 nədir? 1, 6. Baxın, bu 6 buradan gəlir. Müqayisə və s. eləyəndə, baxın, bu şəkildə müqayisə eləyə bilərsiniz. Yəni, bunu bu şəkildə yazıb müqayisə eləyə bilərsiniz. Ona görə bunu yadda saxlamaq lazımdır. Bunu niyə əvvəl dedim, bilmirəm. Sadəcə demək istədim. Bir də yadından çıxar deyə. Belə, ümumiyyətlə, düzgün olmayan kəsiri qarışıq ədədə çevirmək üçün surəti məxrəcə bölüb natamam qisməti kəsrin qarşısında qalığı surətdə məxrəcdə olduğu kimi yazarıq. Bax, bura yazmışıq ki, 4-də 21 kəsirini. 21-i bölürəm 4-də. Eləyir 5. 5 vurdu 20, qalıq nədir? 1. 5-i gətirib yazdım harda? Tam hissəsində. Qalığı harda yazdım? Surətində. Məxrəcdə baxın olduğu kimi qalıb. Yəni, bax, hətta burada düstur yazmışam. A tam hissədir. N məxrəc, M surət. A üstəgəl N-də M. A-nı vururam N-ə, üstünə gəlirəm M-i yazıram bu surətdə.
məxrəc olduğu kimi qalır. Məsələn, nümunə gəlin yazaq. Yazaq 2/3. Məxrəc olduğu kimi qalır. Məxrəci vururam tama, üzərinə gəlirəm surəti. 2 vur 3, 6, 6 üstə 1, 7. Bunu çevirdik. Məsələn, başqa bir şey eləyək. 4/3. Məxrəc olduğu kimi qalır. Yazıram 3. Tamı vururam məxrəcə. 4 vur 3, 12. Üzərinə surəti gəlirəm. 16. Bu elədir. 3-də 16. Qarışıq ədədlər üzərində də əməllər var. Necə ki, adi kəsrlər üzərində əməllər elədik. Vurduq, böldük, çıxdıq, topladıq. Eyni şeyi biz qarışıq ədədlər üçün də eləyəcəyik. Məsələn, gəlin bir ədəd yazaq. Qarışıq bir kəsir yazaq. 7/2-də 1 üstə gəl 3/8-də 1. Uşaqlar bəzən nə edir? Yəni 2 dənə son ikisindən deyəcəm sizə. Əvvəlcə bunu düzgün olmayan kəsrə çevirir. Yazır 2, 7 vur 2, 14. Üstə gəl 1, 15. Artıq bunu biz öyrəndik. Üstə gəl, məxrəci olduğu kimi saxlayır yenə. Tamı vurur məxrəcə 3 vur 8. Üzərinə gəlir surəti. Yəni 1. 24 vur. 24 üstə gəl 1, elədi 25. Belə yazır. Sonra deyir ki, hə. Bunları hər ikisindən ortaq məxrəc tapın. 2 ilə 8-dən şey neçə eləyir? 8. Bu deyir ki, hə 8-i 2-yə bölərəm 4. Bunun surəti məxrəcini vururam 4-ə. 15 vur 4 neçə eləyir? 60. Məxrəc olduğu kimi qalır. Üstə gəl. Yazır 8-də 25. Bu t hərf nöqtalı bu üstə gəldi. Bərabərdir. Məxrəc olduğu kimi qalır. 60 üstə 25 bizə verir 85. Təzədən bunu da bölür. 85 bölür 8-ə düşür 10 dəfə. Yazır tam hissəyə. Məxrəc olduğu kimi qalır. Qalığı da yazır surətdə. Bu üsulla gedir. Başqa bir digər üsul da var. Məncə o daha yaxın, daha rahat gedir. Bu qədər uzun dastan yazmaqdansa. Yəni bunları silək. Hətta bəziləriniz bəlkə də videoya baxdıqca həmin o mən dediyim üsulda bəlkə düşünmüsünüz. Niyə bu silgini istifadə edən kimi slayd belə eləyir? Deməli, 7/2-də 1 yazıram ki, 7 üstə gəl 2-də 1 üstə gəl. 3/8-də 1 yazıram ki, 3 üstə gəl 8-də 1 bərabərdir. 7 ilə 3-ü bir mötərizədə yazıram. Yazaram ki, 7 üstə gəl 3 üstə gəl. Kəsirləri 1 yazıram. 2-də 1 üstə gəl 8-də 1. İndi 7 ilə 3-ün cəmi 10 üstə gəl. Bunları ortaq məxrəc tapıram. 2 ilə 8 ortaq məxrəc 8. 8-i bölürəm 2-yə 4. Hər tərəf 4-ə vururam. Edir neçə? 8-də 4. İndi baxın şifahi işləməyi öyrənin. 8-də 4 üstə gəl 8-də 1. Məxrəclər eynidir. Olduğu kimi saxlayaram. Yazıram bura 8. Birinin sürəti 4-dür. Birinci sürəti 1. 4 ilə 1 cəlmirəm eləyir 5. Deməli cavabımız nə oldu? 10/8-də 5. Baxın belə. Bu yazdığımız üsulu eyni ilə biz çıxmaya tətbiq eləyə bilərik. Eynən bu üsulla olacaq. Ona görə yazmıram. Gəlin bir dənə misal yazım. Onu siz özünüz yazın. Hətta şərh bölməsindən qeyd eləyərsiniz. Nə tapsaz? 5/3-də 1 çıx 2/2-də 1. Baxın, bunu həll eləyin. Şərh bölməsindən qeyd eləyin. Mən sizin düz və yaxud səhv yazdığınızı yoxlayacağam. Deməli, toplamanı yazdıq, çıxmanı yazdıq. Yaxşı, bəs vurma necə olur? İndi gəlin vurmaya baxaq. Məsələn, vurmaya götürək. 2/3-də 1 vurulsun 1/7-də 2.
Buranı silək qutara bilsək. Aha. Nə dedik? 2 tam 3də 1 vur 1 tam 7də 2. Uşaqlar nə edir? 2-ni vurur 1-ə yazır 2. 3-ü vurur 7-yə yazır 21 məxrəcə. 1-i vurur 2-yə yazır sötü 2. Bu tamamilə səhvdir. Biz bunu bu şəkildə vura bilmərik. Biz bunu çevirməliyik düzgün olmayan kəsrə. Məxrəc olduğu kimi qalır. Sürəti yazıram 2 vur 3 üstəgə 1. 7 vur. Məxrəc olduğu kimi qalır 7. 1 vur 7 üstəgəl 2. Yəni 9. 7 ilə 7 ixtisar getdi. Qaldı 1. 3 ilə 9 ixtisar getdi. Qaldı 3. Deməli, bunun cavabı elədir 3. Bu qədər rahat. Yəni, qarışıq ədədləri bir-birinə vurur. Biz belə vururuq. Heç vaxt tamları 1 vurub, məxrəci 1 vurum, sürəti 1 vurum, yox. Düzgün olmayan kəsirə çeviririk. Sonra məxrəcləri 1 vururam, sürətləri 1 vururam. İxtisar varsa ixtisarımı edirəm ki, daha rahat şəkildə vuraq. Yəni, 21-də 63 yazmaqdansa, elə qısa ixtisar edib cavabı 3 almağım daha məqsədə uyğundur. Deməli, gəldik onluq kəsirlərə. Onluq kəsir nədir? Baxın, A vergül B. Bu şəkildə göstərilən kəsirlərə onluq kəsirlər deyilir və yaxud da ki, məxrəci 10 üstü n şəkildə yazılan kəsirlərə biz deyirik onluq kəsirlər. Və iki cür onluq kəsir var. Bir dövrü onluq kəsiri var. Bir də var saf dövrü onluq kəsir. Dövrü onluq kəsir nədir? Adi kəsiri ilk öncə onluq kəsir çevirmək üçün biz nə edirik? Surəti məxrəcə bölürük. Məsələn, 2-ni 5-ə bölürük. 2-ni 5-ə bölünü necə edirik? Belə yazırıq. 2 5-ə bölünür. Yazıram bura 0. Vergül. Buraya bir dənə 0 əlavə edirəm. 25-ə bölünür necə edir? 4. Cavabımız oldu 0,4. Baxın, bu şəkildə bölünür. Məsələn, nəyə bölək? 4-ü 5-ə bölək. 4 5-in siyahısına yerləşmir. Yazıram 0, vergül. Buraya ben 0 atıram. 45'e bölündü de 8. Cevabımız geldi 0,8. Baxın, yəni adi kəsri onluq kəsrə çevirəndə biz bu şəkildə çeviririk. İndi bunu bildik. Yaxşı, bəs dövrü onluq kəsir nədir? İxtisar olunmayan adi kəsri məxrəci yaz 2 və 5 huruflardan ibarətdirsə, biz bunu sonlu onluq kəsir çevirə bilirik. Qalan hallar isə hamısı dövrü onluq kəsirdir. Yadda saxlayın, əgər 2 və 5 varsa, bu sonlu onluq kəsirdir. Yoxdursa, qalanları hamısı dövrü onluq kəsirdir. Bunu bildik. Yaxşı, bəs saf dövrü onluq kəsir nədir? Baxın, saf dövrü onluq kəsirləri burada qeyd eləmişik. Yəni, bir-bir hamısını deməyəcəm A1 şəklində. Bu gördüyümüz kəsirlərin hamısı saf dövrü onluq kəsirlərdir. Və bu kəsirləri biz adi kəsirlər çevirəndə nə edirik? Mötərizənin içərisində yazılan qədər 9 yazırıq. İçərisində nə yazılıbsa onu yazırıq surətdə. Neçə dənə burada dəyişən var? Yəni ədəd var. 2 dənə. 2-dən 9 yazıram. A1-ni yazıram yuxarıda. Bunu məncə bildik. Baxın, yazmışam 1 dövrdə 2. Yəni mötərizənin içərisində 2-ni görürük. Neçə dənə 2 var? Bir dənə. Bu bir dənədirsə, buraya yazıram 1 dənə 9. Məxrəc, bunu da gətirdim yazdım surətdə. Mötərizənin içərisində 12-ni. Çevirdim düzgün olmayan kəsrə 9-da 11. Baxırıq ikinciyə. Neçə dənə burada rəqəm yazılıb? 2 dənə. Deməli, məxrəcə 2-dən 9 yazıram. Tam elə olduğu kimi tam gəlir. Bu 1 də gətirib yazıram bura. Bunu bildik. Bunlar saf dövrü onluq kəsirlərdir. Bir də var qarışıq dövrü onluq kəsirlər. Baxın, onlar da bunlardır. Biz bunları adi kəsrə çevirəndə edirik. Baxın, misallarda bəzən uşaqlar bunu da qarışdırır.
Mötərizənin içərisində nə qədər rəqəm varsa, o qədər 9 yazıram. Mötərizənin xaricində yenə rəqəm görəcəksiniz. O rəqəmdə də 0 yazıram. Və yanaşı, birinci yanaşı baxıram. Baxın, AB şəklində baxıram. Yazıram AB. Ədəd kimi baxıram, dəyişən kimi yox. Çıx. Mötərizədən sonra əvvəlinə gəlib A. Yazıram, çıx A. Baxaq ikinciyə. Mötərizənin içində bir dənə 9 var. Yazıram 9 bir dənə. Mötərizədən əvvəl 2 dənə dəyişən var. Deməli 2 dənə rəqəm varmış burada. Yazıram 2 dənə 0. Sonra buna ümumi baxıram. ABC şəklində. ABC çıx. Mötərizədən qabaq 2 dənədir. Yazıram çıx AB. Həmçində bu 4 dənə aid ola bilər. Gəlin bunu misal yazaq. Tam başa düşək. Bizə belə bir misal verər. Deyər ki, bunu çevir. Yeniyərəm. Mötərizənin içi qədər 9 yazaram. Yazaram 9. Mötərizənin çöndürünə istəyəndir bir dənə. O qədər də 0 yazıram. Ümumi baxıram. 32. Çıx. Mötərizədən əvvəl bir dənə 3 var. Yazıram çıx 3. Neçə eləyir? 90-da 29. Baxın bu şəkildə. Yaxşı, sonra bizə verə bilər belə bir misal. Bu 24'tür. Təzədən yazım, biraz eybəcər görsəndi. Burada yazarıq məsələn 2. Mötərizənin içi qədər 9 yazıram. Deməli bir dənə. Mötərizənin çölü qədər 0 yazıram. 2 dənə. Vergüldən sonra axırda nə var? Axıra kimi yazıram. 242. Mötərizədən əvvəl nə gəlib? 24. Sıxıram 24. Eləyir 900. 242-dən 24 çıxanda bizə verir 218. Yəni burada çaşarsınız. Bu şəkildə saxlayarsınız. Bu şəkildə saxlamırıq. Bizim qarşıda bir tamımız var axı. Bunu gətirib bura. Görürüz belə cavab yoxdur. Bunu çevirirsiniz düzgün olmayan kəsrə. Yəni 900 vur 1 üstəgəl 218 bizə verir 558. Belə biraz qarşı oldu. Və bu qədər. Ümid edirəm ki, aydın olan kəsirlər, düzgün olan kəsirlər, düzgün olmayan kəsirlər, onluq kəsirlər, dövrünlük, sonluq, sonsuz bunların hər birini ümid edirəm ki, başa düşdünüz. Kəsirlərin müqayisəsidir, ortaq məxrəcə gətirilməsidir. Bunlar haqqında bacardığım qədər qısa bir müddətdə məlumat verməyə çalışdım. Təbii ki, testlər üzərində ətraflı şəkildə yenə məlumat verəcəm. Siz onu daha yaxşı başa düşəcəksiniz və Instagram səhifəmdə, TikTok səhifəmdə buna aid də test izahları, sual izahları paylaşacağım. Ona görə Instagram səhifəmi, TikTok səhifəmi izləyin. Burada yuxarıda yerləşdirilib, kanalımda yerləşdirilib. Oradan keçid alıb izləyə bilərsiniz. Və YouTube'dan əgər yeni dərs izahlarından, toplu izahlarından xəbərdar olmaq istəyirsinizsə, kanalın bildiklərini açıq edə bilərsiniz, kanala abunə ola bilərsiniz və ilk xəbər alanda siz alacaqsınız buna görə. Belə. Ümid edirəm ki, bir daha mövzunu başa düşdünüz. Başa düşdünüzsə, nə xoş mənə. Belə, izlədiyiniz üçün təşəkkür edirəm. Digər videolarda, digər dərs izahlarımızda görüşəndək. Hələlik.